Azərbaycan. Qayalarda bitən bir çiçək. Azərbaycan. Çiçəklərin içində qaya. Mənim könlüm bu torpağı vəsf eləyərək. Azərbaycan dünyasından baxar dünyaya. Azərbaycan. Mayası nur. Qayəsi nur ki. Hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyiləndə. Ayağa dur ki. Ana yurdun. Ürəyinə toxuna bilər. Od ürəkli, od nəfəsli diyarımsan, ocağına canım qurban, Azərbaycan. Əziz səndə ilməyən vüqarımsan, bu çağına canım qurban, Azərbaycan. Savaşlardan alın açıq çıxan zaman, tarixlərə bağışladın neçə qurban. Hər qonşuda bir parçası əsir qalan, torpağına canım qurban. Azərbaycan. Neçə gizli sərvət yatır qucağımda, neçə ölkə od aparır ocağımdan. Azadlığın al rəmzi var bayrağında, bayrağına canım qurban Azərbaycan. Hər uğurun gələcəyə bir yol açır, hər dost elə xoş niyyətin işıq saçır. Hər millətə, hər məsəbə isti, açıq, qucağına canım qurban Azərbaycan. Başım üstə məğrur-məğrur dalğalanan bayrağına canım qurban Azərbaycan. Ruhuma büt, cisim üçün vətən olan torpağına canım qurban Azərbaycan. Odlar yurdu Azərbaycan, yaxında olduğumuzdan daha çox, uzaqda olduğumuzda səni canımızda, qanımızda hiss edirik. Hər bir Azərbaycanlının sinəsində döyünən Azərbaycan sevgisidir. Hər bir Azərbaycanlının damarlarında dolanan xan arazdı, dəli kürdü, alazandı, həkəridir, qarqardı, qatıx çaydı, gəncə çaydı, şəmkir çaydı, arpa çaydı. Ayaq bastığımız ulu torpaq, əcdadlarımızdan miras qalıb bizə. Gözümüz görən, könlümüz sevən cənnət məkan Azərbaycan. Çox əsrlik dostluq tarixinə malik Rusiya və Azərbaycan zamanın sınaqlarında bərabər yürüyüb. İstər Azərbaycanda, İstərsə də Rusiyada milyonlarla hər iki xalqın nümayəndələri yaşayır, yaradır. Bu dostluğun əbədiliyinə və sarsılmazlığına könül verən həmvətənlərimiz Rusiyada Novosibirsk vilayətində ev qurublar. Rus-Azərbaycan evi. Həm söhbətimiz Mayıs Məmmədovla parlamentin binasında rastlaşdıq və o bizi yüksək qonaqpərvərliklə qarşıladı. Dobro pozhalovat' v Novosibirsk. Xoş gəlmisiniz, mən çox şadam. Məlum səbəblərə görə mən Azərbaycanca danışa bilmirəm. Ümumiyyətlə, burada hər şey gözəldir. Məlum səbəblərdən o bizimlə Azərbaycanca danışmasa da, daxilində böyük vətən sevgisinin çağladığını aydınca sezdik. Rusiyanın 3-cü iri şəhərində, megapolisdə Azərbaycan adı qürurla səsləndirilir. Rus-Azərbaycan xalqının nümayəndələrindən ibarət təşəbbüs qrupunun qərarı ilə Rus-Azərbaycan evinin təşəbbüsçüsü Mayıs Priverdioğlu Məmmədov oldu, hansı ki, sonradan bizim təşkilatının sədri seçildi. Həmsədrlər isə Sergey Nikolayeviç Titkov və Osman Süleymanovdur.
Təşkilatın açılışı Novosibirsk vilayətinin Expo mərkəzində fevral ayının 1-də baş tutdu. Açılış mərasimində region rəhbərliyi, qanunverici məclisinin və şəhər meriyasının nümayəndələri iştirak edirdilər. Tədbirin fəxri qonağı Azərbaycan Respublikasının Yekaterinburqdakı konsulu Mahmud Əhmədov idi. Məqsədimiz Rus və Azərbaycan xalqları arasında çox əsirlik dostluq münasibətlərini möhkəmləndirməkdir. Azərbaycanskaya doma eta ukrepleniye i razvitie mnogovekovoy druzhby mezhdu ruskim i azerbayjanskim narodami. Bəli, Rus-Azərbaycan evinin əsas vəzifəsi Rusiya və Azərbaycan arasında əsrlər boyu sürən dostluğun möhkəmləndirilməsi, mədəni əlaqələrin və beynəlxalq münasibətlərin inkişaf etməsinə xidmətdir. Az müddət ərzində cəmiyyət kifayət qədər layihələrə imza atıb. На самом деле уже 3 года мы работаем в этом направлении. Bu istiqamətdə artıq 3 ildir çalışırıq. Hesab edirəm ki, bu sahədə gözəl nəticələrimiz var. Rus-Azərbaycan evinin məqsədi iki dövlət arasında dostluq, yoldaşlıq ənənələrini arxalanır. Rusiya və Azərbaycan nə qədər güclü olsa, rifah halımız bir o qədər də yüksək olar. Mayıs Periverdioğlu'nun da söylədiyi kimi, Rus-Azərbaycan evinin məqsədi iki dövləti dost olaraq bir araya gətirməkdir. Novosibirsk Qanunvericilik Məclisinin deputatı Sergey Titkov cəmiyyətin yaradıldığı ilk gündən onlarla bərabərdir. Я был один из тех основателей, которые, может быть, первый кирпичик положили в фундамент этого замечательного сооружения, которое всё Rus-Azərbaycan evinin əsasını ilk kərpicini qoyanlardan biri də mənəm. Bu strukturun binası hər il inkişaf edir. Bu barədə hər il danışırıq. Biz artıq 4-cü mərtəbəni tikirik, çünki Rus-Azərbaycan evinin 4-cü ilinə qədəm qoyuruq. Söyləmək istəyirəm ki, bu 3 ilin tarixi deyil, bu uzun illərin tarixidir. Mən öz tarixçəmi yadə salıram. Həyat yoldaşının atası Bakılı idi. Müharibədə iştirak edib, İranda olub. Daha sonra 35 il bundan öncə belə bir şərait yarandı ki, sizin çox gözəl sandığınız Bakılı Mikhail Gusmanla birlikdə nümayəndə heyətinin tərkibində Fransada bərabər olmuşuq. Mikhail Gusman, мы были с ним в одной делегации, делегация, которая представляла Советский Союз, были во Франции. Həmin vaxt biz Sovet əsgərlərinin Fransada olan məzarlarına ziyarət edirdik. Советских солдат, похороненных во Франции. А затем мне, как депутату Верховного Совета РСФСР, пришлось обращаться Гидар Алиевичу Алиеву. Sonra SSR Ali Sovetinin deputatı olduğum dövrlərdə Heydər Əlirzoğlu Əliyevlə görüşmüşəm. O zaman Heydər Əlirzoğlu SSR Nazirlər Soveti sədrinin birinci müavini idi. O bir çox məsələlərə nəzarət edirdi. O zaman bütün nazirlərin qəbulunda oldum. Yalnız Heydər Əliyevə müraciət edəndə o məsələnin həllini öz üzərinə götürdü və mənə dəstək oldu. Həmin vaxt mənim balaca Baraminsk rayonundakı problemim həll olundu. Bu problemin nədən ibarət olduğu artıq unudulub. Bax, bizim qarşılıqlı anlaşmamız o dövrdən başlayıb. Это способствует развитию этого города. Вот какие, так сказать, взаимоотношения. Regional ictimai təşkilat olan Rus-Azərbaycan evi hər zaman qanunvericilik və bələdiyyə orqanlarının dəstəyi ilə rastlaşır. Yarandığı gündən bugünəcən Rusiya ilə Azərbaycan arasında beynəlxalq münasibətlərin daha da möhkəmlənməsi yönündə onlarla yadda qalan tədbirlərin müəllifi olublar. Mayıs Periverdioğlu cəmiyyətdə gənclərin rolunu yüksək qiymətləndirir. Biz gənclər siyasətini Azərbaycan mədəniyyətinə xüsusi önəm veririk. Bu başlıca məqsədimizdir. İki dövlət arasında dostluq əlaqələri nə qədər güclü olsa, burada yaşayan insanların güzaranı bir o qədər də yaxşı olar. Biz yoldaşlıq münasibətlərini daha da gücləndirməyə çalışırıq. Qanunvericilik Məclisinin deputatı Aleksandr Seripo da Azərbaycan gəncliyinin yüksək nüfuzunu dilə gətirməklə onlara dəstək olduğunu nümayiş etdirir. Ну, она поразительно сегодня такая вот высокая. Azərbaycanlı gənclərin məqsəd yönlülüyü, mən deyərdim ki, yüksək və qürur vericidir. Böyük və uğurlu gələcək üçün cığırlar açan gənclərin bu cür fəallığını yüksək dəyərləndirirəm. Onlar həm mənsub olduqları dövlətə, həm də digər ölkələrə, xalqlara və millətlərə böyük sayğı ilə yanaşırlar.
Gənclərin fəallığını diqqət mərkəzində saxlayan parlament nümayəndələri onların hər bir uğuruna sevinirlər. Cəmiyyətin nəzdində fəaliyyət göstərən qadınlar klubunun da ictimai fəaliyyəti onların ürəyincədir. Bugün Rus-Azərbaycan evində gözəl gənclərimiz yetişir. Eyni zamanda bizim qadınlardan ibarət qrupumuz da var. İndi problemlər barədə danışmayacağım, amma onu deyə bilərəm ki, onların qarşısında duran tapşırıqları yerinə yetirirlər. Biz hamılıqla bir həyat yaşayırıq. 2014-cü ildə Rus-Azərbaycan evinin nəzdində Radost, Səadət Qadın Klubu yaradılıb. Kluba Asiya Rızayevə rəhbərlik eləyir. Qadın klubunun əsas məqsədi yetişməkdə olan nəsildə xeyriyyəçilik və tolerantlıq ənənələrinin təbliğ olunmasıdır. Opskom Psixonervoloji İnternat və Novosibirsk Veteranlar Evi klubun himayəsi altındadır. Hər ay Radost Qadın Klubunun üzvləri Gənclər Hərəkatının üzvləri ilə bərabər internatda xeyriyyəçilik aksiyalarını həyata keçirirlər. Qadın klubunun fəalları sərhədsiz mətbəx teli layihəsində və müxtəlif forumlarda iştirak edirlər. Yarandığı gündən bugünəcən Rus-Azərbaycan evinin üzvləri hər iki xalqın adət-ənələrinə böyük hörmətlə yanaşır. Onların təbliğində böyük rol oynayırlar. Onlar qarşılarına qoyduqları məqsədə mütəşəkkil olaraq çatırlar. Bundan sonra da Rus-Azərbaycan evinin məqsədi və məramı eyni olaraq qalacaq. İki dövlət arasında dostluq, qardaşlıq körpüsünü daha da möhkəmləndirmək, xoşbəxt gələcəyə bərabər addımlamaq. Fəal azərbaycanlı gənclərdən olan Ramil Səfərov Rusiya Federasiyasında yaradılan Rus-Azərbaycan evindən faydalanır və eyni zamanda digərlərini də maraqlandırır. Mən 15 ildən artıqdır ki, Novosibirskdə yaşayıram. 3 il olar ki, Rus-Azərbaycan evinin fəallarındanam. Rus-Azərbaycan evi iki dövlət arasında münasibətlərin möhkəmləndirilməsinə və dostluğa əsaslanır. Biz burada mütəmadi olaraq görüşlər təşkil edirik, Azərbaycan və Rusiya üçün əhəmiyyətli olan hadisələri müzakirə edirik. События, которые проходят на уровне Новосибирска и Азербайджана, устраиваем встречи для сближения. Bu günlərdə Azərbaycanın Rusiyadakı səfiri cənab Polad Bülbüloğlu burada idi. Biz Rus-Azərbaycan evinin rəhbəri Mayıs Məmmədova və Rus-Azərbaycan evinin icraçı direktoru İsa Səfərova minnətdarlığımızı bildiririk ki, uzaqda olduğumuz halda Azərbaycana bizi daha yaxın edirlər. Mayıs Məmmədova və Səfərova İsa, они помогают нам сблизиться с Азербайджаном, будучи далеко от Азербайджана. Rus-Azərbaycan evinin icraçı direktoru İsa Səfərovun dilindən cəmiyyətə marağın böyük olduğunu eşidirik. Rus-Azərbaycan evinin ən çoxu odur ki, bizim gələcək cavanlarımız, bizim öz övlətlərimiz burada həddən artıq çox yaşayır. Biz özümüz vaxtında bura gələndə tək gəlmişdik. Allah şükür hər adamın bir 3 dənə, 5 dənə, 2 dənə uşağı var. Biz də istəyirik ki, bizim gələcək gənclər Rusiyada, xaricdə yaşayanda öz familiyalarına utanmasınlar. Əgər ki, biz özümüz, öz mədəniyyətimizi göstərməsək, bizə heç kim hörmət eləməyəcək. Gərək birinci özümüz hörmət edək özümüzə, ondan sonra da ki, bizə qıraqdan gələnlər hörmət eləsinlər. Beynəlmiləlçilik missiyasını daşıyan həmvətənlərimiz Rus xalqı ilə bərabər qarşılarına qoyduqları məqsədi orada yaşayan bütün xalqlara və millətlərə sirayət edirlər. Harda yaşamamızdan asılı olmayaraq, doğma dilimizə, adət-ənənələrimizə dərin hörmət bəsləməliyik. Здесь мы говорим интернациональный у нас как молодежная стратегия политика. Мы деляем Beynəlmiləlçilik ənənələrinə sadiq qalaraq mədəniyyətin daşıyıcıları olan gənclərə və gənclər siyasətinə böyük önəm veririk. Bu, hər iki dövlət üçün vacib şərtlərdəndir. Rusiya vətəndaşı olan bir çox azərbaycanlılar var ki, öz doğma dillərini bilmirlər. Biz bu məsələyə xüsusi həssaslıqla yanaşırıq. Azərbaycan və rus xalqlarına müraciət edib söyləmək istəyirəm ki, ənənələri qorumasaq bizim üçün çox çətin olar. İstər burada yaşayanlar, istərsə də vətəndə yaşayanlar dəyərlərimizi qorumalıdırlar. Güc birlikdə, bərabərlikdədir. İşıqlı, gözəl həyatımızın qarantı bizim güclü olmağımızdır. Благоприятный на процветающую жизнь.
Rus Azərbaycan evi gənclər siyasətini uğurla yürüdür. Bunun bariz nümunəsidir ki, onların ətrafında xeyli gənclər cəmləşib. Bizim büyünlərim burada, maldurcan desəm, 500-dən çox iştirakçısı var burada. Onun ola bilir ki, 200 nəfəri minimumu aktiv iştirakçılardır. Gənclər böyüklərdən dəstək alıb da, öz düşüncələrini də qürurla səsləndirmək hüququna malikdirlər. Toplantılar zamanı onlar ortaq məxrəcə asanlıqla gəlirlər. Bizim cəmiyyətin fəalları bir arada toplaşır və birgi tədbirlər planı hazırlayırıq. Planların reallaşması çoxlu sayda insanların iştirakı ilə gerçəkləşir. Diqqətinizə çatdırmaq istəyirəm ki, bu fəaliyyət bizim hər birimizi sevindirir. Əlbəttə, nəzərdə tutulmuş tədbirlərin gerçəkləşdirilməsi haqqında qərar verildikdən sonra biz fəallar bir araya toplaşır və hazırlıq işlərinə başlayırıq. Təşkilat işləri gerçəkləşdirmək üçün bizə burada cəmiyyətin sədri maddi və mənəvi dəstəyini əsirgəmir. O ki, qaldı gənclərin idmanda qazandığı uğurlarına, əlbəttə, bunu da xüsusi qeyd eləmək lazımdır. Rus-Azərbaycan evinin bazasında Xəzər futbol klubu yaradılıb, hansı ki, onların uğurlarının səsi sorağı bütün Rusiyanı bürüyüb. Məni gənclərin idman sahəsindəki uğurları çox sevindirir, xüsusən də mini futbolda. Bir çox yarışlarda iştirak edən gənclərin əldə etdiyi uğurlar və qələbələr bizi ruhlandırır. Heydər Əliyev adına kubok olanda Moskvada orada yalan olmasın bir 25 komanda olub. Ta qədər 25 komanda bizim komanda orada da birinci yerə çıxdı. Yəni bugünkündə uca elə bir ki onu hamı bilir ki, yəni Sibirdə hamı bilir ki, burada uca Moskvada ki bizim bu Xəzər komanda doğrudan da elə bir ki belə çox belə də tərdim belə uca yuxarı pillələrə çıxmaq istəyirlər. Bizim o buranın ərzindədir. Mən o elə bir ki həmin komanda demək olar ki ayda 4 dəfə onlar trenovka gedirlər, hazırlaşırlar hər ay. Düzdür, biz onları finansla kömək eləyirik. Məsələn onlara o da tərdim sport zalında da meydançılar onlara çalışırıq ki, o meydançalarda onlar öz məşqlərini eləsinlər. Çünki böyük gündə indi yenə də bu Novosibirsk nasionalni futbol oyunları, yarışları keçəcək. Orada 32 dənə komandadır. Yəni, mən sizə əminəm ki, ikincidən heç vaxt razılaşmıyor. Ancaq həmişə demiş ki, biz həmişə birinci olmalıyıq. Əgər ki, bizim bugünkü gündə qubernator deyir ki, bir nömrəli millət, zəkir, biz futbolda da bir nömrəli olmalıyıq. Hər tərəfdə biz olmalıyıq. Bizim gənclər də bir nömrəli qoysunlar, böyüklərimiz də, hamı. Gələcəyimizin qurucuları olan gənclərə dəstək olmaq, onlar üçün yeni üfüqlərin açılmasında dünya görmüş insanlar dəstəklərini əsirgəmirlər. Вот молодежь, наверное, вы пообщались с молодежью. Действительно, молодежи там как бы у них там позитивное настроение, позитивные у них взгляды на жизнь. Gənclərimizin həyata pozitiv yanaşmaları var və hər sahədə biz gənclərə dəstək olur, onlara köməyimizə əsirgəmirik. Onların lobiçilik istiqamətində fəaliyyətinə də çalışırıq. Axı biz Rusiya Federasiyasının vətəndaşıyıq. Ona görə də biz elə eləməliyik ki, burada da rahatçılığımızı təmin edək. Bizə görə Azərbaycan da Rusiya da vətəndir. Bu istiqamətdə siyasətimizi davam etdiririk. Bir daha vurğulamaq istəyirəm ki, burada Azərbaycanlılardan ibarət xeyli sayda işgüzar əhatəmiz var. Burada olan siyasi xadimlər, iş adamları bizi dəstəkləyir. Onların dəstəyi olmasaydı, bizim üçün burada yaşamaq çox çətin olardı. Son dövrlərdə Novosibirskinin ictimaiyyətində Rus-Azərbaycan evinin fəallığını müşahidə edirik və bu, xoş təsir bağışlayır. Dom aktivno начал участвовать в общественной жизни Новосибирской области. Bu işdə aktiv fəaliyyət göstərən insanların sayı qısa müddət ərzində xeyli artıb. Sosial, mədəni və idman tədbirlərini keçirməklə onlar burada Novosibirsk vilayətində Azərbaycanı çox gözəl təmsil edirlər. Rojanski dom, это во многом определяет лицо его в Новосибирской области. Он стал заметен. Hakimiyyət səviyyəsində cəmiyyətin böyük nüfuzu var. Bizim tədbirlərdə qubernator, şəhər meriyası və qanunvericilik orqanları məmnuniyyətlə iştirak edirlər.
Rus-Azərbaycan evi şəhər miqyaslı tədbirlərin gerçəkləşməsində böyük rol oynayır. Rus və Azərbaycan xalqlarının bayramları böyük təmtəraqla gerçəkləşdirilir. Çoxlu sayda tədbirlər təşkil edirik. Azərbaycanın və Rusiyanın bütün rəsmi bayramlarını mütəşəkkilliklə həyata keçiririk. Azərbaycanın ən gözəl bayramlarından biri olan Novruz bayramını isə biz hər zaman Novosibir şəhərinin mərkəzi parkında təntənəli şəkildə qeyd edirik. Rusiya vətəndaşı olmaqla bu bayrama layiqiyyət yanaşmırıq. Bax, bu da bizim dostluğumuzu möhkəmləndirir. Mənim özüm 30 ildir burada yaşayıram, Novosibirskidə. Ancaq ki, öz mədəniyyətimizi heç vaxt unutmuruq. Çox gözəl haldır ki, Sibirdə Rus-Azərbaycan evi yaradıldı. Oranı nəinki Azərbaycanlılar, nəinki Ruslar, eyni zamanda başqa xalqların, millətlərin nümayəndələri də ziyarət edir. Azərbaycanın və Rusiyanın rəsmi bayramlarını böyük təntənə ilə orada qeyd edirik. Qonaqlarımız digər mədəni muxtariyyətlərdən də olur. Onların üzünə bizim qapılarımız hər zaman açıqdır. İnanıram ki, Rus-Azərbaycan evinin gözəl gələcəyi var və o inşa olunmaqda davam edəcək. Hər il may ayının 28-də Novosibirskdə Azərbaycanın Respublika günü təntənəli şəkildə qeyd olunur. İyun ayının 12-sində isə Novosibirskinin mərkəzi parkında Rusiya günü qeyd olunur. Bu tədbirlər siyasında Beynəlxalq Qadınlar günü, Dünya Azərbaycanlılarının Həmrəyliyi günü, Azərbaycan dili və əlifba günü, Qonşular günü şəhər festivalı, Novosibirsk Dostluq şəhəri festivalı Anılar günü. Hər bir tədbirə təşrif gətirən qonaqlar məmnunluq hisslərini gizləmirlər. Sibirlilər üçün ən sevimli bayramlardan birinə çevrilib Novruz bayramı. Hansı ki təşkilatımız ardıcıl olaraq 3 ildir bu bayramı təntənəli şəkildə qeyd edir. Bayramın formatı Novosibirskinin mərkəzi parkında xalq gəzintisi ilə müşahidə olunur. Hansı ki bu tədbirlərə mindən artıq insan toplaşır. Мы уже отмечаем этот третий год, да, и мы показали здесь всем, что это такой праздник, это святой праздник для Biz artıq 3-cü ildir ki bu bayramı qeyd edirik. Hər kəsə göstəririk ki bu bayram Azərbaycan xalqı üçün müqəddəsdir. Biz həmrəy olmağa rus xalqını və digər xalqların nümayəndələrini də dəvət edirik və onlar dərk edirlər ki bu şərqin ali təntənəsidir. Каждый второй понимает, что такое как Новруз байрам. Сегодня İndi hər iki nəfərdən biri bu bayramın önəmini anlayır. Biz Azərbaycan adət-ənənələrinin, mədəniyyətinin nə qədər zəngin olduğunu göstəririk və bu bizə çox yaxşı alınır. Mən belə hesab edirəm ki, bu hələ başlanğıcdır. Azərbaycanskiy doma v Azərbaycanı, потому что что Gələcəkdə Rus-Azərbaycan evinin vətəndə də filialının açılmasına çalışırıq. Bizim fəaliyyətimiz həm də yaradıcılığa yönəlib. Mən bunu da xüsusi vurğulamaq istəyirəm ki, Azərbaycanın hüdudlarından kənarda yaşayan hər bir azərbaycanlı eyni zamanda Azərbaycanda yaşayanlar lobbiçiliyin inkişafına öz töhfələrini verməlidirlər. И мы с этим занимаемся и лоббировать Россию в Азербайджане. Mən belə deyərdim, Rusiya və Azərbaycan bizə valideyn kimidir. Biz onların övladlarıyıq və hər iki tərəfdən əllərimizlə onları bərk-bərk tutmalıyıq. Belə olduğu halda müvəffəqiyyətə nail olduğumuzu daha aydın görəcəyik. Təşkilat Şurası hər il Bilik Günü münasibəti ilə birinciləri təbrik eləmək üçün məktəblərə üz tutur. Onlara xatirə hədiyələri təqdim edirlər. Rus-Azərbaycan evinin daha bir töhfəsi fəal gənclər hərəkatına dəstəkdir. Təşkilat eyni zamanda gənc istedadlara, idmançılara və dərs əlaçılarına dəstək olur. Onlar gəncləri məqsədyönlü, təhsilli və tolerant görməyə arzusundadırlar. Hər il Rus-Azərbaycan evinin fəalları Milli Mədəniyyətlər adlı festivalda iştirak edirlər. Bu festival eyni zamanda xalqların birliyi bayramına çevrilir. May ayının 1-də və 9-unda Gənclər Hərəkatının fəalları və təşkilatın üzvləri gəzintilərə və tədbirlərə qatılırlar. Bu tədbirlərdən ən yadda qalanı Novosibirsk nümayəndə heyətinin Azərbaycan Respublikasına səfəri olub. O zaman nümayəndə heyətinə Novosibirsk şəhərinin meri Vladimir Filipoviç Qaradetski başçılıq eləyirdi. Hələ o zaman Sumqayıt şəhəri ilə Novosibirsk arasında qardaşlıq müqaviləsi imzalanmışdı.
Bundan əlavə, Sibirin paytaxtı ilə Azərbaycan arasında perspektivli əməkdaşlıq müqavilələri imzalandı. Rus-Azərbaycan evinin təşəbbüsü ilə 2014-cü ildə Novosibirsk Dövlət Teatr İnstitutunun tələbələri başda təşkilatın rəhbəri Mais Məmmədov olmaqla Azərbaycana səfər elədilər. Azərbaycan Dövlət Musiqili Komediya Teatrında Üzeyir Hacıbəyevin Arşın Malalan tamaşası təqdim olundu. Rus-Azərbaycan evinin Azərbaycanla bağlı daha bir maraqlı sazişi Bakı Slavyan Universiteti ilə bağlıdır. Bu saziş iki ölkə arasında münasibətlərin daha da möhkəmlənməsinə xidmət elədi. Qanunvericilik Məclisinin deputatı Sergey Titkov Azərbaycanla bağlı təəssüratlarından danışır. А буквально там где-то около 10 лет тому назад вот мы, наша группа из Новосибирска посетили Баку. 10 il bundan qabaq Novosibirskdən olan qrupla Bakını ziyarət elədik. Həmin vaxt gördük ki, şəhər necə inkişaf edir. İndi mənə deyirlər ki, 10 il bundan öncə sən nə görmüsən ki, indi sən Bakını tanıya bilməzsən. Bakı daha da inkişaf edir. Əlbəttə ki, biz böyük bir ölkədə yaşayırıq. Sərhədlərin, respublikaların olduğunu bilsək də, heç nəyi ayırmırıq. İndi Rusiya və Azərbaycan müstəqil dövlətlərdir. İnanıram ki, bizim münasibətlər əlbəttə inkişaf edir və daha da möhkəmlənəcək. Azərbaycanın zəngin ənənələri, zəngin tarixi var. Bunları bilmək, öyrənmək və dərk etmək lazımdır. Qanunvericilik Məclisinin deputatı Mais Priverdioğlu Məmmədovla müsahibəmiz zamanı bir azərbaycanlı kimi parlamentdə onun mövqeyini də öyrəndik. Ну, на самом деле, очень легко, если посмотреть там, как вот мы сейчас говорим с вами. Əslində burada çox rahatdır. Biz hazırda sizinlə parlamentin dəhlizində söhbət edirik və inamla deyə bilərəm ki, mənim həmkarlarım hər bir Azərbaycanın siyasətini və strategiyasını dəstəkləyirlər. Azərbaycana və azərbaycanlılara böyük hörmətlə yanaşırlar. Əlbəttə ki, bütün bunlar burada yaşayan biz azərbaycanlılardan asılıdır. Axı millətimizi biz təmsil etməliyik. Можно сказать, большинство, что поддерживает там и то политика, которая ведутся. Parlamentə faizlərlə nəzər salsaq şahid olaraq ki, əksəriyyət Azərbaycanda aparılan siyasəti yüksək dəyərləndirirlər. Rus həmkarlarımıza çiçəklənən və inkişaf edən Azərbaycan haqqında dolğun məlumatları axı biz təqdim edirik. Buna görə də söyləyə bilərəm ki, parlamentdə Azərbaycan millətinin nümayəndəsi kimi əyləşib qarşılıqlı anlaşma aparmaq burada asan və çox rahatdır. Elə Rus-Azərbaycan evinin də əsas məramı budur. İki dövlət arasında dostluğun möhkəmlənməsinə xidmət eləmək və bu bizdə çox yaxşı alınır. Biz millətçi suallardan xeyli uzaqıq. Elə buna görə də biz özümüzü burada çox yaxşı hiss edirik. Rusiya vətəndaşı kimi əks fikri söyləyə bilmərəm. Biz nəinki öz millətimizi və rusları, bütün xalqları və millətləri dostluğa, bərabərliyə çağırırıq. Поэтому у нас всё это получается. Əlbəttə, Rus-Azərbaycan evi bugün nəinki megapolis olan Novosibirskdə, eyni zamanda hüdudlarından xeyli uzaqlarda da səs soraq salıb və bütün bu nailiyyətlərdə xidməti olanlar var. Конечно, большую роль вот в работе Русско-Азербайджанского дома определяет его председатель. Rus-Azərbaycan evinin fəallığında Mais Priverdioğlu Məmmədovun xidmətləri əvəzsizdir. Cəmiyyətin yaradılmasında da onun adı var. Yarandığı gündən bugünəcə Mais Məmmədovun gördüyü işlərdən ilhamlanan kollektiv bərabərliyin möhkəmlənməsinə çalışır. Всю его работу. Как всегда, в таких случаях говорят, наша деятельность не знает границ, потому что Həmişə olduğu kimi belə hallarda deyirlər ki, bizim fəaliyyətimiz sərhəd tanımır. Belə ki, biz iki böyük dövlət arasında dərin tarixi əhəmiyyətə malik mehribançılıq, dostluq münasibətlərinin qorunması və inkişafına xidmət edirik. Глубокая давняя история в отношениях. И здесь вот на сибирской земле, в Новосибирской области мы определённым образом, как сказать, burada Novosibirskdə biz bərabər çalışırıq, əməkdaşlıq edirik. Münasibətlərin daha da güclənməsinə, insanların yaşayış tərzinə və fəaliyyətinə, mədəni və işgüzar tərəqqisinə yardım göstəririk. Вот жизни и деятельности тех людей, которые в той или иной степени живут и культурой, и искусством, и предпринимательством, и ремесленничеством.
Hər şeydən əvvəl xüsusi layihələrlə bizə yaxın olan ailələr də möhkəmləndirməyə, dostluq və qardaşlığa dəvət edirik. Конкретные проекты, которые важны во всех отношениях. Rusiyanın Novosibirsk vilayəti üzrə parlament nümayəndələri azərbaycanlı həmkarları haqqında səmimiyyət çərçivəsində öz düşüncələrini səsləndirməyi özlərinə borc bildilər. Mais Periverdioğlu ilə 25 ildən artıqdır danışıq. Onda biz gənc idik. Həmin zamanlarda gənclərimizin mənzil tikinti məsələləri ilə məşğul olurduq. Biz onunla nəinki adi dostluq, bizim ailələrimiz də bir-biri ilə dostluq eləyirlər. Uşaqlarımız, nəvələrimiz bir-birlərini tanıyır və yoldaşlıq eləyirlər. Bax, görürsünüz, bu cür işgüzar münasibətlər sonradan şəxsi münasibətlərə də gətirib çıxarır. Şəxsən mən onu yüksək dəyərləndirirəm. O, bugün çox tanınmış insandır. Məsuliyyətli işlə məşğuldur. Tikinti inşaat sahəsində rəhbərliyi edir. Sənayesi inkişaf eləyir və insanların xidmətində dayanır. Bu, ən başlıcasıdır. Mais Periverdioğlu Məmmədov mənim çoxdankı dostumdur. Onun təşəbbüsü ilə bizə dəyərli olan dostlarımızı bir araya gətirdik ki, münasibətləri daha da möhkəmləndirək. İnanıram ki, bütün münasibətlərdə bu dostluq, yoldaşlıq inkişaf eləyəcək. Və hər iki dövlətə başucalığı gətirəcək. Мы будем делать всё, чтобы вот эта дружба, она была во всех отношениях и ценна и полезна. Doğrudan da Mais müəllim böyük bir elə bir ki bizə paydaşlığı var. Nəyə görə deyirəm ki, bu gün ola bilər deyirəm ki, yəni siz yenə onu gördünüz ki, bizim Novosibirsk 3-cü şəhərdir Rusiyada. Bu günlərim Mais müəllim ZAQS Sabranın deputatıdır. Straitin komitetin sədridir. Yəni yox ki Azərbaycanlıların dacədə rusların içində böyük hörməti var. 3 il qabaq bizim şəhərin meri ilə bir yerdə mən də Azərbaycana səfərə yola düşmüşük. Dacə gələcəkdə bu bir 3 ay 5 ay bizim qubernator Qaradeskidə Azərbaycan getmək səfəri gözlənilir deputatlıq korpusundan. Çünki bugünkü də Mais müəllimin böyük paydaşkası üçün nədir ki, bizim cavanlara düzgün yol göstərməyi. Bizim elə bir ki, burada yaşayırıqsa bizə istədiyimiz hörmət eləyə bilsinlər. Bugün Sibirlilər Azərbaycan haqqında dolğun məlumata sahibdirlər. Zaman axır, düşüncələr dəyişir. Təsəvvürləri yenidən canlandırmaq üçünsə təbliğat söz yox ki, ən başlıca amillərdəndir. Xeyli sayda insanlar Azərbaycan mədəniyyət ənənələri barədə məlumatları Rus Azərbaycan evi vasitəsilə mənimsəyirlər. Əlbəttə ki, bu bizi sevindirir. Azərbaycan haqqında daha gözəl təsəvvürün yaranması üçün biz bacardığımız qədər maarifləndirmə işləri ilə məşğul oluruq. Biz Azərbaycan və Rusiya arasında iqtisadi, siyasi və mədəni əlaqələrin qurulmasında fəal iştirak edirik. Diplomatik misiya daşıyanlar və ictimai təşkilatlarla əməkdaşlıq edirik. Azərbaycanı çox əsirlik dostluq münasibətləri birləşdirir. Bugün bu münasibətlər qorunur və daha da möhkəmlənir, inkişaf edir. Azərbaycan mənim təsəvvürümdə parlaq olaraq canlanır. Azərbaycan xalqının sərhədsiz qonaqpərvərliyi, istiqanlığı və mədəni irsi məni valeh edir. Qəhrəmanımız Azərbaycana bağlılığını ondan nə qədər uzaq olsa da unutmur. Bu, vəzifə deyil, amma hər kəsin borcudur. Azərbaycana tez-tez getmək bizə müəssər olmur. İldə bir-iki dəfə gəlsək də, gediş-gəlişimizi intensivləşdirmək istəyirik. Mən Azərbaycanı çox sevirəm. Ölkədə baş verən hadisələri mütəmadi olaraq izləyirəm. Tam olaraq, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin daxili və xarici siyasətini dəstəkləyirəm. Aydın görünür ki, Azərbaycan bütün sahələrdə inkişaf edib. Biz də özlərimizə düşən qədər ölkəyə köməyimizi əsirgəməməliyik. Azərbaycanda cərəyan
eləyənləri, baş verən hadisələri buradakı rus həmkarlarımıza çatdırmağa özümüzə borc bilirik. Məncə, bunu bizdən yaxşı kimsə eləyə bilməz. Bu istiqamətdə də öz işimizin öhdəsindən müvəffəqiyyətlə gəlirik. Yaxın zamanlarda buradan deputat heyəti ilə Azərbaycana gələcəyik. Azərbaycan mədəniyyətini, Azərbaycan siyasətini burada nə qədər çox təbliğ eləsək, nəticələr bir o qədər də ürəyə çan olacaq. Олег Подойма да Азербайджанла баалы гөзәл хатирәләрә маликди. Азербайджан, ну мне приятно. Mənim üçün xoşdur ki, təxminən 8 il bundan əvvəl Azərbaycanda olmuşam. Düşünürəm ki, yenə Azərbaycana səyahət eləmək lazımdır. Doğrudur, 10 il bundan əvvəl Bakı gözəl idi. Bilirəm ki, bu müddət ərzində Bakı və Azərbaycan sürətlə inkişaf eləyib. İstərdim ki, gedib bu gözəllikləri öz gözlərimlə yenidən görüm. Aleksandr Terepa da Azərbaycanı görüb sevənlərdəndir. Да, я имел счастье. Бәлкә флайт кадәр чоктан олса да, Азербайджанда булмак хөшбәхлие менә кисмәт олып. Тәсиратларым беләде ки, орда бер чук инсанларын бөек гәдле олдуының шаһид олдым. Широту души многих людей, вот, до этого я знал мои... Она кадәр мен Майя Шлибердовну да бер нечә һәм вәтәнезе таныйырдым. Ора сәфәремнән сора, əhatəmiz daha da genişləndi və biz bugün çalışırıq ki, bu münasibətlər heç bir zaman tükənməsin. Azərbaycanda cəbhə bölgəsində baş verən hadisələrlə bağlı Rus-Azərbaycan evi üzvləri bir araya gəldilər. Onlar öz köməklərini əsirgəmədiklərini dilə gətirdilər. Hər biri gəldilər ki, istəmədim, lazımdır pul yığaq göndərək Azərbaycana. Cavanlar spesif tutub gətirmişlər ki, biz könüllü sürətdə Azərbaycana getmək istəyirik, gedib vuruşmaq istəyirik, biz öz vətənimizi birliyin, bütövlüyün istəyirik, biz öz Qarabağımızı qaytarmaq istəyirik. Azərbaycana bir məktub göndərmişik prezident aparatına, bir də Nazirlər Kabinetinə. Rus-Azərbaycan evi eyni zamanda Azərbaycandan ora təşrif gətirənlərin hər hansı problemlərinə də canfəşanlıqla yanaşır. Çoxları gəlir, məsələn, görürsən ki, eləsi olur ki, propiskası olmur, məsələn, deportasiya məsələsiləri köməkli eləyirik. Elələri olur ki, kvartiranı, məsələn, gəliblər, burada yaşayırlar uzaq bir yer olduğu üçün sənə kvartiratla eləmirlər. Daha doğrusu, biz helənç köməkləri də eləyirik, görürsən ki, çoxları İşlə ələ qədər bizə yanaşırlar, daca laf göylər olsun, cavanlar olsun. İmkan dərəsində bunların hamısı biz köməklə edirik. Elə belə bazı istoriya deyim ki, bir 20 gün qabaq olar ki, mənə dəmir yolu vağzalına zəng edirlər ki, sizin bir dənə Azərbaycanlı qadını qalıb burada poizə gecikib. Mən də dərhal göndərdim şoferi, gətirdi, apardı, qastinsizə yerləşdirdi. Sonra gəldim qadından görüşündə, gördüm ki, Rus qadınıdır, ancaq Azərbaycanın vətəndaşıdır. Bu düz bu 77 yaş vardı, gəlmişdi burada anası, rəhmətdə 70-də gəlmişdi anasını dəfn eləməyə. Sonra bunu biz 3 gün qastinsizə saxladıq, sonra samoyotla biz yola saldıq, getdi. Onun da özü bizə blaqların üstünü yazdı, biletini də aldıq, necə lazımdır. Mən o qadına dedim ki, Lüdmila İvanova, olar bəs siz Rusiyada niyə qalmışsınız, Azərbaycan gedirsiniz? Dedi ki, mən Azərbaycanı sevirəm. Ancaq mən Azərbaycanda elə orada da ölmək istəyirəm, orada yaşamaq istəyirəm. Düz bizdir, bax, belə, indi o adi bir dənə deyirəm ki, belə də hadilər çox olur. Novosibirsk şəhərinin meri Anatoliy Yevgeniyeviç Lokit Rus-Azərbaycan evinin fəallığını mütəmadi olaraq müşahidə edir. Onun fikrincə, Rus-Azərbaycan evi bugünkü nüfuzunu müvəffəqiyyətlə gördüyü işlərlə qazanıb. Конечно, представители азербайджанского народа активно работают, трудятся плечом к плечу, являются сибиряками. Әлбәттә ки, азербайджанлылар бурда безнең чиен-чиенә фәал чалышулар. Онлар да сибирлидләр. Мен сәмимият чәрчевәсеннән сезгә ünvanlanmaq istəyirəm. Çünki mən azərbaycanlıları fəal, işgüzar və məqsədyönlü insanlar kimi tanıyıram. Azərbaycanlı больше специалисты в разведывании и разработке нет. Çoxları elə hesab edirlər ki, azərbaycanlılar daha çox neft sahəsində çalışa bilərlər. Novosibirskdə, Bakıda, Azərbaycanda, Xəzər sahillərində olduğu kimi bu sahə yoxdur. Немалую долю, конечно, вот этот
Российско-Азербайджанский дом. Burada həmvətənləriniz qeyri-neft sahəsində də fəaldılar. Rus-Azərbaycan evinin fəaliyyətinə gəldikdə isə, bu ev Novosibirskin ictimai həyatında çox millətli mədəniyyət ənənələrinə, gənclər hərəkatına böyük töhfələr verib. Ümumilikdə Rus-Azərbaycan evinin həyata keçirdiyi bütün işləri yüksək qiymətləndirir və hər birinə bu yolda uğurlar arzulayıram. Novosibirsk vilayətinin qubernatoru Vladimir Filipovich Qaradetski də mütəmadi olaraq Rus-Azərbaycan evinin təşəbbüs göstərdiyi layihələrə öz imzasını atır. Onun daxilində böyük Azərbaycan sevgisi var. Rus-Azərbaycanski dom это одна из самых молодых, но вместе с тем известных и влиятельных общественных организаций нашего региона. Rus-Azərbaycan evi bizim regionun ən gənc, lakin bununla yanaşı çox tanınmış və fəal ictimai cəmiyyətidir. Əsrlərlə qorunub saxlanan ənənələri Rus-Azərbaycan evi öz üzərinə götürüb Novosibirskdə hər kəsi birliyə, sülhə, əminamanlığa, sabitliyə səsləyir. Əziz dostlar, sizin Novosibirsk vilayətində qadınlar hərəkatınızı, gənclərin regionun ictimai həyatındakı fəallığını, cəmiyyət arasında xeyriyyəçilik missiyanızı, məktəblərə və sosial müəssisələrə dəstək fəaliyyətinizi yüksək qiymətləndirirəm. Xüsusi minnətdarlığımı isə Rus-Azərbaycan evinin sədri Mais Priverdoğlu Məmmədova bildirmək istəyirəm. Rus və Azərbaycan xalqının gözəl ənənələrini qoruduğunuza, böyük miqyaslı tədbirlər təşkilinə, xalq bayramlarının təşkilinə görə, diplomatik missiya ilə aktiv işinizə, Rusiyanın və Azərbaycanın ictimai təşkilatları ilə birliyinizə görə sizə dərin təşəkkürümü bildirirəm. Uzaqdan görünən vətənin kamerasını üz tutan insanlar Azərbaycana sonsuz sevgilərini bildirərək salamlarını yolladılar. Mən bütün Azərbaycan xalqına müraciət edib demək istəyirəm ki, siz çox gözəl insanlarsınız. Biz bir-birimizi çox gözəl başa düşürük. 10 il bundan öncə də, indi də xüsusi qeyd eləmək istəyirəm ki, Azərbaycanda rusca vurğusuz çox gözəl danışırlar. Qarşında danışanı ruslardan ayıra bilməzsən. Azərbaycanda rus dilində təhsil verən məktəblər fəaliyyət göstərir. Преподают на русском языке. Очень много поступает азербайджанцев Çoxlu sayda azərbaycanlılar Rusiya ali məktəblərinə daxil olurlar. Мы отошли от слова диаспора. Хотя это нормальное слово, но мы отошли от этого слова. Ну какое может быть диаспора? Biz diaspora anlayışından uzaqlaşmışıq. Əslən bu normal sözdür, amma biz artıq bu sözü işlətmirik. İnsanlar birlikdə illərlə yaşayırlar. Burada hansı diasporadan söhbət gedə bilər? Bizim ailələr arasında, uşaqlarımız arasında çox gözəl əlaqələr var. Elə buna görə də bütün Azərbaycan xalqını xoşbəxtlik, aydın səma arzulayıram. Qoy, hər hansı tufanlar tez bir zamanda səmanızdan uzaq olsun. Обходили вот всякие катаклизмы наши семьи самое главное. А остальное всё в наших силах. Uzaqda yaşamaq daha doğrusu heç yaxşı deyil. Niyə deyirəm ki, birdən zəng gəlsən Azərbaycana görsən ki, qohumların birinin toyudur, birinin ad günüdür, bir yerə yığılırlar. No adama təsir eləyir. Harda yaxşı olursa olsun, no vətən yaxşıdır. Vətənə yaxşı işdən yoxdur. Yadda da saxlayın. Hər kəsə sülh və əminamanlıq arzulayıram. Qarşılıqlı anlaşma arzulayıram və heç bir tədbirdə kənar üsullarla məsələlərin həllinə can atmalarını istəmirəm. Bunun üçün hər zaman adi insanın ünsiyyət formaları və müdaxilələri var. Yaxşı olar ki, bir-birimizə eşidək, nəinki eşidilən olaq. Belə olan halda hər şey alınacaq. Rusiyalılara və digər xalqlara, millətlərə əlbəttə ki, Azərbaycanlılara uğurlar, xoşbəxtlik və xoş arzular. Ну, я думаю, мы столько лет жили вместе. Belə düşünürəm ki, uzun illər biz bərabər yaşamışıq, bir-birimizi başa düşmüşük, bir-birimizi eşitmişik. Belə olmağımızı istəyirəm. Fərqlənməz ruslar Azərbaycanda yaşayır, yoxsa azərbaycanlılar Rusiyada. Bizim maraqlarımız eynidir, sabitlik, sülh və qardaşlıq. Belə davam elədiyi halda özümüzü və ətrafımızda olanları daha xoşbəxt görəcəyik. Və əlbəttə ki, istərdim Azərbaycana, Azərbaycan xalqına dərin sayğımı və salamlarımı çatdırım. Hamınızı salamlayıram. Rus-Azərbaycan evi adından günüşlü Azərbaycan sevgilər.
Azərbaycan hüdudlarından xeyli uzaqlarda vətən təəssübkeşləri yenə də bir damın altında, bir evdə cəm olurlar. Həm də bu ev iki dövlət arasında dostluq, qardaşlıq missiyasını öz üzərinə götürüb, birgə tarixi ənənələri, mədəni hadisələri qeyd eləyir, iqtisadi və sosial inkişaf barədə düşünür. Bu ev Rus-Azərbaycan evidir. Yolunuz uzaq Sibirdən düşsə, mütləq şəkildə bu evə baş çəkin. Özünüzü vətəndə olduğunuz kimi hiss eləyəcəksiniz. Sərhədsiz sülh və əmin-amanlıq arzusuyla uzaqdan görünən vətənə daha yaxın, daha əziz olaq. İmza Zabir Əliyev.